Bəli, axşamınız xeyir olsun, hörmətli Avto FM dinləyiciləri. Hər birinizi aparıcınız mən Ceyhun Əsənli. Bu axşam da salamlayıram. Qaydaları pozma üçün artıq yeni iş həftəsidir. Uğurlu olsun, xeyirli olsun. Bilmirəm indi hardasınız, hansı istiqamətdəsiz, elə yollardakı vəziyyəti sizin diqqətinizə çatdırdıq. Elə hər yarım saatdan bir elə yollardakı vəziyyətlə bağlı Avto FM radiosunda məlumatlar sizə çatdırılacaq. Bəs yaxşı, qaydaları pozma verilişində bugün nəyi müzakirə edəcəyik? Ümumiyyətlə yollarda təhlükəsizliyin əsas şərti təkcə qaydaları bilmək deyil. Bunu hamımız bilirik. Bəzən bütün qaydaları əzbər bilən, amma davranış mədəniyyəti zəif olan, olmayan deməyək də, zəif olan sürücülər qəza və gərginlik mənbəyinə doğrudan da çevrilirlər. Sual yaranır. Ümumiyyətlə, sürücülük təkcə texniki bacarıq və ya qayda bilgisi, yoxsa mədəniyyət məsələsidir. Bunu isə biz bugün, hörmətli dinləyicilər, bu mövzunu qəza əleyhinə kursların məşqçisi Agil Rəhimovla müzakirə edəcəyik. Xoş gördük, xoş gəlmişsiniz. Axşamınız xeyir. Necəsiz? Necə gəldiniz bu sıxlıqlarda? Hansı istiqamətdən gəlirdiniz belə? Deməli, mən Nərmanov metrosunun yanından gəlirdim. Heydər Əliyev, deməli, prospektinin ikinci yolu ilə elə bir ki, üzü Koroğluya gəlib, körpüdən keçəndə gördüm ki, elə bir tıxac var ki, tıxac deyəndə ki, sıxlıq var. Deməli, üzü şəhərə tərəf bu dəqiqə, bax, dinləyicilərə də deyirəm, sözünüzün qüvvəti, güclü sıxlıq var. Gördüm gecikəcəm. Ceyhun, siz də bilirsiniz ki, mən gecikməyi sevmirəm. Heç vaxt gecikməmişsiniz. Gecikməmişəm. Yəni göz dəyməsin. Heç vaxt gecikməmişəm. Gördüm bu dəfə gecikəcəm. Deməli, mən həmişə alternativ yolların olmağından danışıram ki, nə qədər olmasa da alternativ yollar var. O dəqiqə beynim başladı sürətlə işləmək ki, ay Ceyhun, mən orada gözləyirəm, mən necə eləyim və Ulduz metrosunun yanında Heydər Əliyev prospektinə paralel yol var. Ulduz metrosunun yanında. Deməli, oranı da qazıblar yarısını, amma yarısı durur. Yarısı durur. Oradan gəldim, çatdım və gecikmədim. Və sevindim ki, gecikmədim. Əla, xoş gördük, xoş gəlmişsiniz, gecikməmişsiniz. Həmişə olduğu kimi sizin üçün həmişə alternativ yollar var. Var. Bəli, qəza əleyhinə kursların məşqçisi Agil Rəhimovla biz danışacağıq və bildirin, sizcə yaxşı sürücü olmaq üçün qaydaları bilmək kifayətmi, yoxsa mədəni davranış daha önəmlidir? Agil müəllim, siz nə deyirsiniz bu suala? Vallahi, Ceyhun, sükan arxasında mədəni olmaq yol hərəkəti təhlükəsizliyinə elə təsir eləyir ki, mən hesab edirəm ki, 50% qaydaları bilməkdirsə, 50%-i mədəni olmaqla əlaqədardır təhlükəsizlik. Və deməli, nədən başlayır mədəniyyətsizlik? Sükan arxasına qaydaları bilmədən oturanda sən artıq mədəniyyətsizlik edirsən. Sükan arxasına maşını sərişdən yoxdur da sürməyə, amma oturursansa artıq mədəniyyətsizliyin elementidir. Və çox qəribə bir şey var ki, bizim xalqımız çox qonaqpərvərdir, çox insanpərvərdir. Deməli, sən Ceyhun yolda hansısa qadını, məsəl üçün, elə bir ki, bulvarda gəzirsən də, sən heç görmürsən ki, kimsə itəliyə cəmaatı getsin. Vallahi görməmişəm. Amma nədənsə bəzi insanlarımız, bəzi sürücülər sükan arxasına oturan kimi dəyişirlər. Elə bil aqressivlik yaranır. Elə bil bu maşını cadulayıblar. Yəni, bax, mədəniyyətsizliyin elementləri çıxır. İndi burada bir dənə də sual ortaya çıxır ki, əsl özünü insan yolda göstərirmi, yoxsa əslində elə yol bir mədəniyyətdir? Bəlkə elə əslində elə o adam oynayır, elə əslində elə yolda göstərilən o həmin Əhməd, həmin Məmməd, elə həmin odur. Yəni, bu da ola bilər. Ümumiyyətlə, bilirsiniz necədir? Bax, burada psixoloqların yəqin fikri lazımdır ki, necə olur ki, insan özünü cəmiyyətdə maşınla qıraq yaxşı aparır, amma nisbətən yaxşı aparır və birdən-birə paradoksal belə dəyişmə olur, sükan arxasında aqressivlik yaranır. Yəqin bunun haqqında psixoloqlar danışarlar. Amma Agil müəllim, sizin sırf işinizə görə vəzifən 35 ildir də bu sahədə çalışırsınız. Nə qədər sizin tələbələriniz var. Agil müəllim, təlim zamanı deyək ki, sürücülük mədəniyyətinin formalaşması baxımından, əlbəttə sizin də əziyyətiniz, zəhmətiniz var. Bunu yəqin ki, tərkib hissə sayırsınız, yəni sırf sürücülük dərslərində. Yəni, və bunu necə öyrədirsiniz? Maraqlı gəldi mənə. Yəni, nədən başlayırsınız birinci? Deməli, belədir. Birinci, ikinci, üçüncü dərslərdə sürücülük mədəniyyəti haqqında danışılmır. Çünki bütün diqqət olmalıdır maşının texniki cəhətdən tələbənin öyrənməsinə. Amma yavaş-yavaş üçüncü, dördüncü, beşinci dərsdə artıq tələbə nisbətən normal sürür. Bu zaman artıq mən iki səbəbə görə deməli sürücülük mədəniyyətindən danışıram. Birinci ona görə ki, vacibdir. İkincisi isə belə bir metodika var. Əgər sən
nəyisə öyrətmisənsə tələbəyə, həyecanını itirmək üçün bir balaca söhbət eləyirsən. Lazımi söhbət, Bəli, bəli. dərs barədə. Mən qıraat söhbətləri kifayət eləmirəm, amma söhbət eləyirsən. O öyrəşir ki, həyecan itir də. Yəni bu söhbət eləyir, suallara cavab verir, o həyecan itirir. Və mədəniyyət haqqında söhbətlər aparıram mən və həmişə tələbələrimə deyirəm ki, ümumiyyətlə insan ətrafdakılara hörmət eləməlidir. Təkcə sükan arxasında yox, hörmət eləməlidir. Normal halda, tıxac olmayanda mədəni qalmaq çox asandır Ceyhun. Bəli. Amma çətin vəziyyət olanda, tıxac olanda, aləm qarışanda, məhsə bitəndə ən əsası insanın insan qalmağı deməli orada bilinir. Bəli, Aqil müəllim sözünüzü balla kəsim. Mənim bir dostum var. Yəni o qədər belə maraqlı, həmişə belə fikirlər söyləyir. Bir dəfə bir sözü dedi, Ceyhun bilirsən necə? O məndən yaşca da böyükdür, 5 yaş böyükdür. Mənə dedi ki, insanı tanımaq baxımından nəsə söhbət edirdi belə, insanı tanımaq, bilmək. Dedi ki, insanı vəziyyətə görə tanımaq olur. Əslində o söz mənim o qədər yadımda qaldı. Bir neçə il bundan qabaq. Çətinlikdə. Yəni bəli, yəni vəziyyətə görə belə hamı gözəldir, hamı güllük, bostan belə hamı yaxşı görünür, yaxşı gündəyik. Amma o vəziyyət ki, düşür səndə, misal üçün o elə bir məqam ola bilər ki, çətinlik ola bilər və yaxud da deyək ki, elə bir ortamdır ki, həqiqətən orada emosiyalar öz sözünü, özünü göstərir və xüsusiyyətlərdə bu artıq bir uza verməyə başlayır. O qədər yadımda qaldı bu söz. Çox İndi mənə yaxşı kimsə nəsə deyəndə, indi də o sözü demək istədim. Dedizdə insanı çətinliklə doğrudan da tanımaq. insanı vəziyyətə görə tanımaq olur. Sözünüzün qüvvəti tələbələrə Buyurun. belə bir misal Buyurun. gətirirəm. Ceyhun, yadınıza salın, bir neçə il bundan əvvəl deməli Yaponiyada çox güclü bir zəlzələ olmuşdu. Tsunami zad, atom stansiyasının az qala atası yanmışdı. Deməli, oradan bir dənə şəkil vermişlər, video vermişlər. Deməli, çox yerdə su yox idi. Bir dənə elə bil ki, bir dənə yerdə su var idi də, hansı ki, elə bil ki, krandan su gəlirdi. Və bir neçə kilometrlik yuxarıdan çəkmişdilər. Növbə var idi. Və orada xaos yox idi. Orada insanlar dəhşət içində idilər. Evlərini itirən kim, yaxınlarını itirən kim. Amma insanlığı saxlamışdılar. Və deməli, yenə deyirəm, bizdə çox yaxşı cəhətlər var. Bir dənə hər gözəlin bir eybi olduğu kimi bizimkilər bəziləri sükan arxasına keçəndə elə bir ki, aqressivləşirlər. Bunu özlərində tərbiyə eləməlidirlər. Çünki qıraqdan bizə xaricilər də baxırlar, qonaqlar da gəlirlər. Deməli, sən xəbərin var, xaricilər ümumiyyətlə hər hansı ölkəyə gedəndə nəyə görə ölkəyə qiymət verirlər? İki şeyə görə. Xalqın rifahını bilmək üçün yolların keyfiyyətinə baxırlar. Bizdə şükür Allaha əladır. 90-cı illəri, sən 80-cı illəri, 70-ci illəri görsəydin Ceyhun, bu indiki yollara görsəydilər, məsəl üçün indi bizi dinləyənlər, indiki vəziyyətə şükür oxuyarlar. Bu barədə hər şey yaxşıdır. İkinci nəyə baxırlar? Yolda sürücülərin deməli, bir-birinə münasibətlə baxaraq insanlar haqqında nəticə çıxardırlar. Biz gərək özümüzü mədəni aparaq ki, təkcə həm bir-birimizə qarşı, həm də ətrafdan baxan, gələn insanlar görsünlər ki, biz hər sahədə nümunəviyik. Bəli, çox gözəl. İndi bir dinləyicimizin deməli səsini eşidəcəyik. Elmar bəydir. Mövzu ilə bağlı fikir söyləyib. Gəlin dinləyə görə Elmar bəy mövzu ilə bağlı nə deyəcək? Buyursun. Axşamınız xeyir olsun Elmar bəy. Sürücü qaydanı bilməklə tək deyil. Bəlkə bir mədəniyyəti də olmalıdır siz deyən kimi və məntiqlə də bir salam əleykum mənazi olmalıdır. Misal üçün, iki zolağın ortasından gedən probka yaradır, tıxar, söz də deyəndə başlayır, mən belə xətrim istəyir sürməyə. Ya da ki, razvorot edib, gözləyib, bütün magistral yol boşalsın, elementar razvorotu bilmirlər, məntiqlə də fikirləşəmirlər ki, bağlıca qabağa get, dön get də. Sonra dönmə işıqları yandırmağa, dönən anında başlayır yandırmağa, o da bir adam bilməli ki, əvvəlcədən yandırmalısın ki, yəni arxada gələn, qabağda gələn bir başa düşsün ki, niyyətinədir. Ən azı bunları heç olmasa bilməlidir. Məntiq, bir də ki, mədəniyyət, yoldakı mədəniyyət. Gözəl, gözəl çıxış idi. Elmar bəy, təşəkkür edirik sizə. Mən nə əlavə eləmək istəyirdim? Dinləyicimiz çox qəşəngdir. Dedi ki, deməli bu qaydalara əməl etməmək, düzgün maşını sürə bilməmək, dönə bilmirlər. Bunlar hamısı qaydaları bilməmək və səriştəsizliklə əlaqədardır. Bayaq da deyim ki, səriştəsizlik, sükan arxasında səriştəsiz olaraq oturmaq və qaydaları bilməyərək oturmaq da mədəniyyətsizlikdir və mədəniyyətsizliyin bir elementidir. Bəli.
Çox gözəl. Və siz deməli Aqil müəllim, əlinizdə yenə siyahı ilə gəlmisiniz. Gəlmişəm. O mədəniyyət yolda mədəniyyət göstəriciləri maraqlıdır. Siyahıda birinci nədir? Yəni nədən biz bilə bilirik? Yəni o mədəniyyət göstəricilərinin o tərkib hissəsində nələr var? Gəlin başlayaq. Nədən? Reklamın vaxtı çatanda mənə əl eləyin, saxlayım. Mütləq. Mən emosionalam. Arifə Deməli bir belə- işarə bəsdir, Aqil müəllim. Deməli belə. Bəli, buyurun. Birinci mədəniyyətin elementləri. Qaydaları dəqiq öyrənmək və Aha. maşın sürməyə yiyələnmək. Bunlar mədəniyyətin birinci elementləridir. Çünki qalan bütün fəsadlar, qayda pozuntuları bax bu elementlə əlaqədardır. Birinci olaraq insan qaydaları mükəmməl bilməlidir və deməli maşının səriştəsi olmalıdır. İkincisi, ətrafdakı insanlara hörmət. Bu cəmiyyətdə də var, cəmiyyətdə çox vaxt var. Sükan arxasında bəzən insanların bəziləri bu barədə unudurlar. Ceyhun, biz ətrafdakılara elə münasibət bəsləməliyik ki, bilirsiniz necə? Sən əgər belə bir söz var, deyir ki, insanlara elə bir münasibət bəslə ki, istəyərdin ki, onlar sənə elə münasibət bəsləsin. Düzdürmü? Bəli, bəli, çox əlbəttə doğrudur. Ona görə bəli. sən bir fikirləş, ətrafdakı sənə məsəl üçün tutaq ki, sənə haqlı irad bildirir. Aqressivliyi əcəb eləyirəm. Bunlar axı düzgündür, bunlar mədəniyyətsizlikdir. İnsan bəlkə də o sənə iradı bildirir. Sən o iradı nəzərə alsan, həmin səhvi etməyərək növbəti küçədə qəzaya düşməzsən. Ondan başqa, ümumiyyətlə, maşın sürmək nədir Ceyhun? Başdan ayağa növbə mədəniyyətidir. Svetoforda dayan, piyadaya yol ver, sağ əl qaydası, düzdürmü? Böyle, əlbəttə ki, sözsüz. Ümumiyyətlə maşın sürmək başdan ayağa növbə mədəniyyətindən ibarətdir. Bəzilərində kifayət bu növbədə dura bilmirlər. Bunlar birinci olmaq istəyirlər. Hardasa Cənubi İtalyanlarla biz biraz oxşayırıq. Onlar da bu da yəqin ki, biz necədir? Hövsələsizlikdən gəlir. Bizdə birinci olmaq Birinci arzusu. olmaq, qabağa düşmək, yəni Bəli. Bu bizdə var da, bir Bəli. çoxumuzda həqiqətən var. Birini də deyim, ondan sonra yəqin ki, siz də Deyil. əlavələrinizi verərsiniz. Kəmər. Belə baxanda kəmərin mədəniyyətə nə dəxli var? Kəmərin mədəniyyətə böyük təsiri var. Çünki kəmər taxmaq özü mədəniyyətdir və kəmər insanları çox qəzalar vaxtı maşın aşır. Kəmər taxan sağ qalır. Kəmər taxmayan bu dünyanı tərk edir. Ona görə də kəmər taxmaq mədəniyyəti olmalıdır və sürücüdə biz necədir? Mədəni şəkildə maşına oturanlara bəziləri olur ki, özü taxır. Amma utanır, yanında oturanlara deməyə utanır, dostuna, tanışına utanır deməyə ki, kəmər taxın. Lazım deyil. Çox mədəni şəkildə, deməli, mənim maşınıma kimsə oturanda kəmər taxmayanda deyirəm, biz mədəni. Xəbərin olsun, mənim bir xasiyyətim var. Sən kəmər taxmasan və yaxud siz kəmər taxmasan, maşın yerindən getmir. Necə getmir? Deyirəm, bu maşın belə müasir maşındır. Əslində müasir deyil, 2009-undur. Deməli, müasir maşındır. Kəmər taxılmayanda maşın getmir. Bax, belə mədəni şəkildə. Bax, belə, hələ gənə də var, sonra danışacağım. Mən bu arada bütün dinləyicilərimizə təşəkkürümü bildirirəm, amma Araz bəyə də təşəkkür edirəm. Niyə görə? Çünki daimi dinləyicimizdir. Hər mövzuda öz mövqeyini, öz fikirlərini söylüyor. Araz bəy yazır ki, salamlar, əleyküm salam Araz bəy. Bəzi sürücülər var ki, yanında oturur, sənə ağıl öyrədir, qayda qanunu başa salır. Elə bir 50 ilin təlimçisidir. Bağ belə, bostan belə, yəni pis sürür. Sürəndə də bunun özünə maşın sürməyi öyrədən lazımdır. Yəni özündən çox razıdır, amma əslində o deyil də. Yəni o mədəniyyətsiz sayır belə sürücülər. Bir dənə misal çəkim. Bir dəfə taksi ilə gedirəm. Çox vaxt öz maşınından gedirəm. Nəsə yəqin ustanın yanına qoymuşdum. Taksiyə minmişəm. Deməli, piyada keçmək istəyirdi. Taksi sürücüsü sürdü, üstünə qoymadı onun, qorxuzdu və dayanmadı. Deyirəm, siz piyadanı niyə buraxmadınız? Axı, o piyada keçidindədir. Nə qayıtsa yaxşıdır. Çayçı söhbəti, yəqin çayçıda eşidiblər. Deyir ki, piyadalar tək yolu keçməməlidirlər. Piyadalar 3-4 nəfər, 5 nəfər yığılandan sonra piyada keçidindən keçə bilərlər. Arada yazılıb. Ağzım açıla qaldı Ceyhun. Yəni doğrudan da belə insanlar var Özündən və yol hərəkəti qaydalarını, o yol hərəkəti qaydaları kitabı var ha. O qədər maraqlı kitabdır ki, amma elə bir caduluydular. İnsanlar o kitabı açmaq istəmirlər. Bütün biliklərini çayçıda dostlar arasında çox vaxt səhv informasiyanın nəticəsində bax belə absurd deməli qərarlara gəlirlər. Bax belə. Çox təəssüf. Deməli, bilməm Aqil müəllim tanıyacaqsınız yoxsa yox, səsdən tanıyacaqsınız yoxsa yox. Bir mesaj var. Salam. Mən Musayevəm. Aqil müəllimin tələbəsi olmuşam. Sizin tələbənizdir? Hazırda onun verdiyi biliklərlə
öz şəxsi avtomobilimi rahatlıqla idarə edirəm. Bunu demək istəyirəm ilk öncə. Daha sonra ən çox əziyyət çəkdiyim şəhərdə maşınlardan çox piyadalardır. Piyadalar çox təhlükə yaradırlar sürücülərə. Demək olar yol keçmirlər, özlərini yola atırlar. Bilmirəm bu necə azala bilər? Yəni bununla bağlı bir tədbir görülsə çox yaxşı olar. Həm öz təhlükəsizliyimiz üçün, həm də piyadalar üçün. Təşəkkür edirik. Buyurun. Səsindən tanımadım. Amma ki yəqin ki dərslərdə mən bu barədə danışmışam. Qoy indi də deyim, dinləyicilər də eşitsin. Necə ola bilər ki piyadalar daha ağıllı şəkildə yol keçsinlər? Hamıdan getmir söhbət. Normal keçənləri var. Ceyhun cərimələr azdır yəqin ki. Azdır. Deyəcəm. Deməli söhbət odur. Piyadalardan gedir, sürücülərdən getmir. Sürücülər o da piyada olsun. Yox. Hamı piyadadır. Ceyhun, qulaq as. Kəmər söhbəti 20 manat olanda heç kim taxmırdı. 40 manatdır. Canının dərdindən yox, pulunun dərdindən çox adam taxır. Vallahi azdır. Yəqin ki 20 manat, yəqin ki deməli 20 manat azdır. O qalxmalıdır. Bundan başqa nə olmalıdır? Ceyhun, birisi necədir? Bax piyada vurulması halı olur və piyada günahkar olur. Hərdən olur ki, piyada yolu qaçır, maşın tormuz verir. Yolun ortasında icazə olmayan yerdən. Tormuz verir, piyada vurulmur. Daldan maşın gəlir, o maşını əzir. Görmüsən belə? Bəli, o qədər olub belə hadisələr. Bəli. Bax, belə şeyləri əgər televiziyada işıqlandırılsa, efirdə işıqlandırılsa, televiziyada deməli göstərilsə ki, həmin adam saxlanıldı, həmin adam cəzasını aldı, maşının təmir pulu ondan alındı. Bir 5-10 dənə belə bir şey olsa və yaxud da ki, elə bil Heydər Əliyev prospektində 90-lıq yolda yolu deməli piyada keçidinin düz altında yuxarıdan keçə bilər də. Altdan keçib onu məsəl üçün maşın vurub. Belə şeydə əgər sürəti sürücü aşmayıbsa, əgər maşının texniki vəziyyəti normaldırsa, həmin sürücüyə iş düşməməlidir. Mənim fikrim budur. Və bu işıqlandırılmalıdır. 5 dəfə, 10 dəfə işıqlandırılsa ki, bax bu adam icazəsi olmayan yoldan keçəndə sürət həddini pozmayan, maşını qaydasında olan ehtiyatlı sürücü onu vurmalı oldu və sürücünü biz təhqiqatdan sonra evə buraxdıq. 5 dənə, 10 dənə qulaqlar qulaq asacaq, beyinlər işləməyə başlayacaq və nəticə çıxardacaq. Mənim fikrim budur. Mən sizdən soruşmaq istəyirəm. Əsas məsələlərdən biri sürət həddini aşma məsələsi. Düzgün sürət seçməyin mədəniyyətlə əlaqəsi. Bax, bu barədə istərdim danışasınız. Sürət aşma yox, sürətin düzgün seçilməsi bəli. Çünki bəzi adamlar sürət haqqında danışan o dəqiqə fikirləşirlər ki, Aqil müəllim başladı ki, yavaş sürün, yavaş. Yox, elə demirəm. Qaydalar çərçivəsində sürət həddini aşmadan həmin sürətlə getmək olar. Amma baxır harda. Bəzi yerlərdə Ceyhun, məsəl üçün olur da, məsələn infrastrukturda səhvlər olur hərdən. Məsələn məktəbin yanında deməli sürəti 30 işarəsi yoxdur. Məktəbli işarəsi yoxdur. Burada sürücü fikirləşir ki, yoxdur da. 60-dır da. Ay qardaş, axı uşaqdır. Qaça bilər, vura bilərsən. Ondan başqa bəzi yollar var ki, orada sürət aşağı olmalıdır. Amma heç bir nişan yoxdur. 20-ci sahədən keçəndə Patamdarda yol qalxır. Bəlkə getmişsən orada. Dar yol, qapılar düz yola açılır. Oradan uşaqlar çıxa bilər və heç bir 30-40 işarəsi yoxdur. Və ehtiyatlı sürücü deyir 60-dır da. Bəhs sürür və hadisəyə düşür. Deməli, söhbət sürətin düzgün seçilməsindən keçir. Tutaq ki 90 yazılıb, amma ki yolu sən görürsən ki adam keçir. Piyada keçidi yoxdur, amma adam keçir. Bəli. Qardaş, bunlar burası deyirsən ki, sürəti aşağı salmaq lazımdır. Sürətin seçilməsi mədəniyyətin bir göstəricisidir. Bəli, elementidir. Çox doğru dediniz. Ona görə də diqqətli olaq sürət məsələlərində, hörmətli sürücülərimiz. Bilirəm ki, Aqil müəllim bu məsələni də xüsusi olaraq qabardacaq. Hər zaman xüsusən də deyirsiniz, bu interval məsələsi yollarda, ara məsafəsinin saxlanması. Bu da əlbəttə ki, mədəni davranışın bir göstəricisidir. Bəli. Ceyhun, deməli, əslində elə sürücülər var ki, fikir vermirsən. Məsəl üçün, 90-lıq yolda 90-dan gedir də, daldan sürətlə gəlir, sənlə ara məsafəsində 10 cm saxlayır. Işıqları yandırır, səni həyəcana salır və yaxud da ki,
tıxacdasan, az qala güzgüvə dəyir, yaxınlaşıb, deyirsən, qardaş, biraz aralı Biraz tut da, dəyə bilər, belə dəyər düzələr. Demir, düzəldərəm. Dəyər düzələn, yəni özün düzəldərsən. Deməli, əslində bəziləri deyəcəklər ki, ara məsafəsinin az olmasının, intervalın, yəni böyür məsafəsinin az olmasının mədəniyyətə nə dəxli var Aqil müəllim? Gəlin sizə bir dənə Ceyhun məsal çəkim. Ceyhun, sizin həyatınızda elə adamlar olubmu ki, sənlə danışanda az qala ağzımın içinə girir. Olub. Deməli, sən çəkilirsən qırağa, eşidirsən də onu, 1 metrdən də eşidirsən. İnsana çox yaxın getmək olmaz. Onun ağzının içinə girmək olmaz. Sən çəkilirsən, o yaxın gəlir. Bax, maşının da maşına yaxın getməsi sürücünün, elə bir ki, başqa sürücünün ağzının içinə girməsidir. Olmaz belə. Deməli, interval lap tıxacda da olsa, maşınlar arasında interval, yəni böyür məsafəsi 1 metr olmalıdır. Tıxacda da olsa belə, maşınlar arasında ara məsafəsi metrə yarım 2 metr olmalıdır. Bəziləri belə eləyirlər də, elə məsafə saxlayan kimi maşın girir. Arkadaş, metrə yarıma maşın girə bilməz. Metrə yarıma, 4 metr olmalıdır ki, girsin. Yəni, bu da yaxın getmək, başqasının maşına yaxın getmək, yəni elə bir ki, qəzanın, elə bir ki, ilk şəhləridir də, yaxınlaşıram, axırda da dəyir. Bu mədəniyyətsizlik, çox yaxın getmək mədəniyyətsizliyin bir əlamətidir. 37-10 nömrəli abunəçi salamlayıb bizi, axşamınız xeyir, hər vaxtınız xeyir. Qaydaları bilmək vacibdir, amma mədəniyyət önəmlidir. Çünki 40 ilə yaxındır ki, sükan arxasındayım və bunun hər zaman şahidi olmuşam ki, insan ailədə necə tərbiyə alıbsa, yolda da onu göstərir. Belə sürücülər tanıyıram, görürəm. Çox yaxşı sürücülərimiz də var. Hamıya şamil etmək olmaz. Çox sağ olun, siz də sağ olun. 63-36 nömrəli abunəçi yazır. Aqil müəllimin fikri ilə tam razıyam bu piyadalar məsələsi. Piyadalar çox arxayındılar və 80% piyadalar məsuliyyətsizdir. Qaldı ki, mövzuya mən sürücülük vəsiqəsini almağa hazırlaşanda hazırlaşdığım kitabın 1-ci səhifəsində yazılmışdı. Sürücülük özü bir mədəniyyətdir. Çox gözəl. Təşəkkür edirik. Bax belə, sizin fikriniz də tam razıdır. Aqil müəllim, bayağı bu piyada, sürücü toqquşması olmadınız deyəsən, amma o razıdır. Mən fikrimi söyləmədim bu mövzuda. Mən neytral yanaşıram, amma siz aparıcısınız, siz gərək neytral. Çalışıram neytral olun bu məsələlərdə. Bəli. Buyurun Aqil müəllim, yollarda kobud davranan sürücülərə qarşı yəni nə etmək lazımdır? Necə mübarizə aparmaq lazımdır? Deyirik, mədəniyyətsizlik eləyir, deyirik kobud davranır. Yəni çıxış yolunu siz nədə görürsünüz? Deyək ki, bu adam əsəbidir, bu adam aqressivdir, hamımızın rastımıza çıxıb. Biz də ona oxşamalıyıqmı? Eyni səviyyədə mi cavab verməliyik? Bax, nədir bunun cavabı? Bunun cavabı odur ki, baş qoşmaq lazım deyil. Deməli, biri, mədəni necə deyim, ay Allah, biri hövsələsiz olanda, o biri təmkinli olsa yaxşıdır. Yaxşı dedim, o tusu məsələsi. Biri o da olanda, birisi olar. Deməli, qətiyyən, deməli, konfliktə girməyə məsləhət görmürəm. Çünki konfliktin axırı davadır, bizdə davadır. Nətər? Sən ona deyirsən ki, ay qardaş, niyə belə edirsən? Deyir, əcəb edirəm. Onun qabağında birdən ağzından çıxır ki, qələt edirsən və bundan sonra dava. Dava sərf eləmir. İzah edirəm, hörmətli dinləyicilər, niyə? Döysəniz, polisə düşəcəksiniz. Döyülsəniz, xəstəxanaya düşəcəksiniz. Deməli, baş qoşmaq lazım deyil. Bəs nə etmək lazımdır? Deməli, ictimai qınaq o qədər işləmir. İctimai qınaq o qədər işləmir. Amma bir dənə yaxşı variant var bu dəqiqə. Bəziləri buna xəbərçilik kimi baxırlar. Amma Almaniyada, Avropa ölkələrində bu normaldır. Orada qoca qadın da, qoca arvad da bir də görsən, mənim bir qohumum var idi. Baxıb sağa, baxıb sola görə polis yoxdur və kamera yoxdur. Geriyə dönmək icazə olmayan yerdən geriyə dönüb 30 kilometrdən sonra və orada bir dənə qoca deyir, arvad var idi. Belə ayaqüstü güclə duran. Başqa iş kimi yox idi. 30 kilometrdən sonra polis saxlayıb ki, bəs sən falan yerdə qayda pozursan. Bu, deməli, cəriməsini verir və soruşub ki, siz necə bildiniz? Axı, orada kamera yox idi. Deyir, orada qoca arvad var idi, o bizə xəbər verdi. Yəni, bizdə də yol polisi WhatsApp nömrəsi qoyub və o nömrəyə qayda pozanları, kobud pozanları göndərirlər və onlar yol polisi tərəfindən ciddi cəzalandırılır. Valla Ceyhun, davadansa hamısından salamat odur. Yolu kəsdi, sıxdı. Birinci də bunun üçün də olmalıdır. Sözlə olmaz. Sözlə kimsə böhtan da ata bilər ki, filan maşın, məsələn, gözü götürmür o adam. Registrator, həmişə deyirəm, sizin yeganə tərəfkeş olmayan şahidiniz registratordur. Ceyhun, mənim maşında 4-5 dənə var. Biri dalı çəkir.
Biri qabağa Bəli. çəkir, biri salonu çəkir. Deməli, registrat yeganə... Bəli, ehtiyat məsələləri bəli, igidin yaraşığıdır deyirlər. Çox bizdə, doğru. Sən deyən şahidlər də yoxdur Ceyhun. Bizə necədir? Bax, bir balaca hadisə olur da, hadisə olur. O dəqiqə semişka yeyə, adamlar toplanırlar. Ay belə oldu, elə oldu. Sən bir onun birinə yaxınlaşır, qardaş. Mənlə nə olar bir dənə polis idarəsinə gedək? Bir dənə ərizə yazdı ki, mən günahkar döydüm. Axı sən Şahid kimi, bəli. Semişka deməli yox olur. Daha doğrusu semişkanı çitlayan o da yox olur. Ona görə bax dinləyicilər, bax 30 minə, 40 minə, 50 minə, 100 minə maşın alırsınız. Nə olar? 50 manatlıq. Yox, 50 manatlıq yaxşı çəkmir, nömrəniz adı çəkmir. 100 manatlıq və ondan artıq olan registratoru alın. Deməli, canınız qutarsın da, yəni mən günahkar deyiləm deməkdən qutarsın. Yəni şahid kimi bəli, hər şeyi çəkir, göstərir və siz də o ehtiyatlar ehtiyat igidin yaraşığıdır doğrudan da. Başqa nəsə qaldı Aqil müəllim, yol mədəniyyətindən biz danışaq. Daha üzr istəyirəm Aqil müəllim, sözünüzü balından kəsirim bu dəfə də. Bir səsli mesajımız da var bizim. Dinləyicilərimiz mövzuya bugün çox fəaldılar. Təşəkkür edirəm hər birinə. Deməli, daha bir səsli mesaj. Bu dəfə Emil bəyin mesajı. Axşamınız xeyir olsun. Mənim adım Emildir. Kəmər taxmaq mədəniyyətdən əvvəl təhlükəsizlik məsələsidir. İkincisi də vərdiş məsələsinə çevrilməlidir. Amma yaxşı olardı ki, sürücünün yanında əyləşən sərnişinin kəmər taxması tələbi də sərtləşdirilsin və hətta buna görə cərimələrin icrasına, tətbiqinə başlanılsın. Çünki bizdə hələlik buna görə adətən cərimə eləmirlər və yaxud da saxlamırlar. Əsas sürücülər kəmər taxmadığına görə saxlanılır. Amma məsələn, mən Gürcüstanda görürdüm. Taksiyə oturursan, dərhal taksi sürücüsü səndən tələb edir ki, kəmər taxasan, yoxsa əks halda yol polis əməkdaşı cərimələyəcək. Mədəniyyət məsələsinə gələndə isə ən çox bugün mənim bir sürücü kimi narazı qaldığım, deməli, hər gündə qarşılaşdığımız hal odur ki, yolun solu ilə, sol zolağı ilə, yəni ən sürətli zolağı ilə gedən sürücülərin hamısına aid deyil, amma bir 50-60%-nə aiddir. Arxadan gələn sürücü sənə marqat eləyir, siqnal verir, bütün hallarda özünü heç nə olmamış kimi aparır və 50 ilə, 40 ilə gedir, deyək ki, 70'lik və yaxud 90'lıq yolda. Bax, bu hallara kütləvi halda rast gəlinir artıq və bezdirici həddə çatıb. Və yanından məcbur qalıb sağdan ötüb keçirsən və üzünə baxırsan, heç nə olmamış kimi özünü belə sözün əsl mənasında tərbiyəsiz formada aparır. Bəzən hətta həyasızlıq elib qabaqdan gəlmiş deyilib, əlini uzadır ki, nə var ki, burada mən neynəmişəm. Yəni sən neynəməlisən? Sən bu sürətlə yolun sağ zolağına keçməlisən və istəyirsən orada heç sürmə. 20 ilə get. Amma yolun sol zolağında bu mədəniyyətsizlik artıq həqiqətən də adamı bezdirib. Və şəhərdə deyim ki, tıxacların yaranmasında bir çox səbəblərdən biri də elə budur. Qabaq boşdur və sürmür. Sadəcə öz kefi ilə yolun sol zolağına düşüb gedir. Və neynəsən xeyri yoxdur. Yəni, məsələn, mən yenə deyirəm, qonşu ölkələrdə hətta öz avtomobili ilə pandemiyadan əvvəl sürmüşəm də, getmişəm də. Onlarda çox yüksək mədəniyyət var bu məsələdə. Yolun sol zolağını dərhal boş buraxırlar əgər aşağı sürətlə gedirlərsə. Bu da Emil bəyin fikri idi mövzuya münasibət. Görürsünüz, kimsə də hansısa bir ölkəyə gedəndə doğrudan da bu da bir nümunədir ki, yollara, nəqliyyat sisteminə, ictimai nəqliyyatından tutmuş hər zaman müşahidələr aparırlar ki, necədir vəziyyət. Mən də nəyi müşahidə etmişəm? Deməli, deyir Gürcüstana gedəndə taksi şoförü deyir ki, taxkina. Məndə neçə dəfə olub ki, taksiyə minəndə mən kəməri taxmaq istəyəndə şoför deyir, qorxusu yoxdur. Qorxusu yoxdur. Belə şeylər də var. Deməli, veriş sona gedir. İki kəlmə ilə bir-iki dənə də mədəniyyət elementləridir. Dönmə işlərini yandırmaq mədəniyyət elementidir. Piyadalara yol vermək mədəniyyət elementidir. Sükan arxasında təmkinlilik mədəniyyət elementidir. Ötməni düzgün icra etmək mədəniyyətin göstəricisidir. Deməli, telefondan istifadə etmək mədəniyyətsizliyin göstəricisidir. İşıq cihazları görün nə qədər indi o sözü dediniz, o telefondan istifadə eləmək. Hər gün görürük bunu biz. İşıq cihazlarını başqalarının gözünə salmaq gecə vaxtı, uzaq işıqlardan yaxın işıqlara keçməmək mədəniyyətsizlikdir. Manevr mədəniyyəti var. Manevr, şahmat oynamaq olmaz. Zolağın ortası ilə getmək lazımdır, üstü ilə getmək də. Onu etməmək mədəniyyətsizlikdir.
Parklanma mədəniyyəti axırıncısı, Bəli, bu parklanma da- elə eləyəsən ki, insanlara mane olmayasan, qanuni yerdə saxlayasan, bəzən parklanma yerlərində elə saxlayırlar ki, 2 maşının yerini tuturlar. Bu qədər. Təşəkkür edirik Aqil müəllim. Kifayət Mən də qədər sizə- belə geniş məlumat verdiniz. Doğrudan da yaxşı sürücü olmaq üçün qaydaları bilmək kifayət deyil. Biz bu Yox. mövzudan da artıq elə nəticə etibarilə bunu görürük. Yəni mədəniyyət əsas önəmli faktorlardan biridir. Bayaq da dedik axı, yəni hansısa ölkəyə gedəndə mütləq şəkildə yollara baxılır. Keçən dəfə Elməddin bəy də Portuqaliyada idi. Bizim nəqliyyat üzrə ekspert Elməddin Muradlı. O da deyirdi ki, gedən kimi birinci baxıram ki, görüm nəqliyyat sistemi necədir, yolları necədir, yol infrastrukturu. Bəzi yerlərə baxıram ki, yox, bizdə Bakıda daha yaxşıdır. Misal, müəyyən təbii ki, müqayisələr aparırsan da, demək ki, həqiqətən də yol mədəniyyətdir. Doğrudan da ona görə çalışaq ki, bu mədəniyyətimizi qoruyaq. Necə qoruyacağıq? Hər kəs özündən başlamalıdır birinci. Bəli. Məncə hər kəs özündə olan neqativləri biraz azaltsaq, biraz özümüzə Aqressivliyi baxdaq. azaltsın. Elə bir ki, sanki güzgüdə baxırıq da, özümüzə necə ki, saçımızı darayırıq, necə üzümüzə baxır. Yaxşı deyilsə nəsə onu artıq düzəltməyə çalışırıq. Yolda da sükan arxasındayıqsa elə piyadalara da aid da bu. Piyada olaraq da biraz diqqətli olmalıyıq, nəzərə almalıyıq sürücüləri. Təşəkkür edirəm Aqil müəllim. Çox sağ olun ki, gəldiniz bu gün. Maraqlı oldu müzakirəmiz. Sağ olun.